Futbol ictimaiyyətini bu gün bir məsələ maraqlandırır. Azərbaycan milli komandasına yeni baş məşqçinin təyin olunması və artıq bu çox-çox uzanır. Çünki eşidirdi ki, Slovak Vajs ilə sövdələşmə baş tutmadı. Bundan sonra Çerçesov amili çıxdı ortaya, hansı ki, hamını ayağa qaldırdı. Yəni, Azərbaycan zəngin futbol ənənəsi var. Bu komanda ilə ən çətin məsələləri həll etmək olar. Ölkə prezidenti kütləvi və peşəkar futbolu çox dəstəkləyir. Bu cür fikirlərlə, belə deyim də, Azərbaycanı özünü sırmaq istəyirdi, amma sonda heç nə alınmadı və artıq bildiyimiz kimi bugün Qazaxıstan yığma komandası ilə müqavilə bağlayıb. 1 milyon 200 min avroluq bir müqavilə. Bundan başqa, yəni biz bunu gözləyirdik, amma bu baş tutmadı, görünür indi hansısa bir başqa bir məşqçi ilə söhbətlər gedir. Yəni, bugünkü İcrai Komitəsinin bugünkü iclasında açığı gözləyirdi ki, nəhayət yığma komandanın baş məşqçiliyi ilə məsələyə aydınlıq gələcək. Amma iclasda başqa məsələlər həll olundu. Məsələn, Qəbələ İdman Klubunun akademiya və infrastrukturunun saxlanılmasına 700 min pulun ayrılması haqqında qərar qəbul edildi. Yəni, bu xüsusda Qəbələyə dəstək üçün yığma komandaların təlimləş toplantısını, hakimlərin təlimləş toplantısının Qəbələdə keçirilməsi nəzərdə tutulub. Bundan başqa, birinci və ikinci liqalarda mövcud vəziyyətlə bağlı müzakirələr aparılır. Sadəcə müzakirələr. Aşağı yaş qrupları üzrə çox maraqlıdır ki, məşqçilərin sentyabrın sonuna qədər baş məşqçiləri təyin olunub. Elxan Abdullayev 19 yaşlara, Füzuli Məmmədov 18, İlham Yədullayev 17, Aqil Nəbiyev 16. Yəni, təxminən 3 aylıq müqavilə. Təxminən 3 aylıq müqavilə. Bu vaxt gedir axı. Baxın, Debiyazi nə vaxt gedib Azərbaycandan? Bu günə kimi yığma komandanın məşqçi yoxdur. Yalnız İcrai Komitəsinin üzvü, Qarabağ komandasının baş məşqçisi Qurban Qurbanov İcrai Komitəsinin iclasından sonra verdiyi qısa müsahibədə bildirdi ki, yığma komandanın baş məşqçisi ilə bağlı yaxın günlərdə, yaxın qısa vaxtda məlumat veriləcək. Ola bilməzdimi ki, elə həmin o qısa müddəti baş məşqçini müəyyən edib, təyin edib və ondan sonra İcrai Komitəsinin iclasını keçirsinlər. Açığı bu bir qədər çox maraqlı gəldi və bir çox belə deyim də, xırda məsələlərin müzakirəsi keçirilib, amma əsas məsələ, yəqin ki, hələ yenə deyirəm, irəlidədir, yığma komandanın baş məşqçisi ilə bağlı.